Salam, hər vaxtınız xeyirli olsun. Hörmətli kanal izləyicilərimiz. Masazıran girişində belə bir iki mərtəbəli 4 otaqlı həyət evi satışdadır. Ev tam təmirli vəziyyətdədir. Yaşağa tam hazır vəziyyətdədir. Mərtəbə arası manzarə betonludur. 1 tam 1.5 sotda, yəni sot yarımda tikilibdir. Qaz, su, işıq daimidir. Kommunal xətlər çəkilibdir. Kombi sistemi hər bir otağa çəkilib. 2-3 və 2 maşın rahatlıqla yerləşə biləcək həyəti var. Fundament karkas betonludur. Buraya evin yan tərəfinə keçmək üçün yer də var. Bu evin üst görünüşüdür. Masazın tam girişində, mərkəzi yoldan 80-100 metrə aralıdadır. Sənəd qaydasında da çıxarış mülkiyyətidir. Evə daxil olduqda belə bir geniş dəhlizi var və tam təmirli vəziyyətdə. İkinci mərtəbə filəkən qoza ağacındandır. Filəkən altında belə bir yer saxlanılıb ki, koridor yerləşdirmək olar. Müəyyən əşyaları yerləşdirmək üçün. Birinci mərtəbədə mətbəxi və bir qonaq otağı, zal otağı yerləşir. Bura mətbəxidir. Bura belə bir geniş mətbəxidir. Hər bir otağa kombi sistem çəkilib. Mətbəxdə mebel üçün yer də artıq hazırdır. İkinci mərtəbəyə qalxmaq üçün pilləkəni bir daha göstərəm və dəhlizi. Burası geniş bir zallı otaqdır. Ev yerində kimi tam təmirli vəziyyətdədir. 1-ci mərtəbədə bir otaq, mətbəx və sanitar qovşağı yerləşir. Burası da sanitar qovşağı. Nəsə 2-ci mərtəbəyə qalxaq. Artıq 2-ci mərtəbədəyik. 2-ci mərtəbədə 3 yataq otağı yerləşir. Eyvanın bir yataq otağı. Onu da qeyd edim ki, ev tam sənədlidir, tortalın da evin də sənədi var, çıxarış mülkiyyətdir. Notarial kontorda aldı-satqıya gediləcək. Bura ikinci bir yataq otağı. Hər bir otağa gün işığı düşür. Hər bir otağa kombi sistem çəkilib. 2-ci mərtəbədə geniş bir dəhlizlə bağlı. Mərtəbə arası monolit betonludur. Burada yani, isə sanitar qovşağı, 2-ci mərtəbədə. Yəni 1-ci və 2-ci mərtəbədə sanitar qovşağı var. İndi isə heyvani göstərəm. Bu da heyvani. Həyəti və mərkəzi yol göstərir. Bakı suqatı yolu görünür. Asalır quruğu. Dənizdən 80-100 metrə qeyd etdim kimi araldı. Evin başlanğıc qiyməti 105.000 manat deyilir. Hər kim alsa ləx yerini versin.